Bakıda kriminal avtoritetin qətlinin təfərrüatı məlum olub. O, xazın hüquq mühafizə orqanlarından əldə etdiyi məlumata görə mübariz budaqlı atəşi Talib Cəlilov açı. Polisiyə təqib zamanı baş verib. Belə ki, qurbanın avtomobili tıxaca düşüb və Talib Cəlilov lüləsi kəsilmiş ov tüfəngindən atəş açıb. Əvvəlcə güllə avtomobilin ön şüşəsinə dəyib, ikinci atəşdə mübariz budaqlı ölümcül yaralayıb. Qətlin səbəbi isə mübariz budaqlı və Talib Cəlilov arasındakı uzun müddətli münaqişə olub. Ədavət 2011-ci ildə meydana gəlib. Səbəb mübariz budaqlı və digər iki nəfərin Talib Cəlilovun həyat yoldaşı haqqında çirkin şahidlər yayması olub. Söz-söhbətləri işdən Cəlilov digər iki nəfəri bıçaqlayıb və buna görə müəyyən müddət həbs cəza çəkib. Lakin budaqlı onun qəzəbindən yan keçə bilib. Bu arada qətil qurbanı dələduzluqda ittiham olunurdu və 2017-ci ildə Interpol xətti ilə beynəlxalq axtarışa verilmişdi. Kriminal avtoritet 2 ay əvvəl azadlığa çıxıbmış. İlkin dindirilməsi zamanı saxlanılan şəxs iyunun 7-sində mübariz budaqlı ilə avtotəmir yerində təsadüfə rastlaşdığını bildirib, onu avtomobil ilə təqib edib və məlum hadisə törədilib. Qeyd edək ki, qətildən dərhal sonra bu hadisənin digər kriminal avtoritet qanuni oğru Nadir Səlifovun əlaltısı Emin Səfərovun amansız qətli ilə bağlı olduğuna dair fərziyyələr və söz-söhbətlər yayılıb. Sonuncu mayın 10-da İsrafil Həşimov küçəsində baş verən kütləvi dava zamanı qətlə yetirilmişdi. Ancaq bu versiya öz təsdiqini tapmadı. Xatırladaq ki, hadisə Rəsulzadə qəsəbəsinin ərazisində Favari supermarketinin yanında qeyd alınıb. Belə ki, 43 yaşlı kriminal avtoritet budaqlı mübariz Mürsəloğluna ait Mercedes markalı avtomobilə atəş açılıb, mübariz budaqlı başına açılmış atəş nəticəsində həyatını itirib. Bir müddətdən sonra dövlət yol polisi əməkdaşları qətli törətməkdə şübhəli bilinən Cəlalov Talib İbrahimoğlu və Hüseynov Səxavət Orucoğlu saxlayıb. Adı çəkilən şəxslər 10GD021 dövlət nömrə nişanlı BMW X5 markalı avtomobildə hadisə yerindən qaçmaq istəyib.